Gelinler güzel, sizce çok mu şahar getirirler? Siz yakin ki müellime size sual verecek, siz de cevap vereceksiniz. Bunun eline bak, ay Allah. Şey dediler de öyle bir şey günü hazırlayın. Hoş geldin deyin. Salamlayın bir daha. Biz bayağı sizin danışırdık ki bir ün uşaq günü olacak, uşaqların müdafiye gününe. Biz de ne hazırlamıştık sizinle? Hala kompozisyonumuz yarıda kaldı. Uşaqlar sülhə səs verirlər. Bu uşaqların sülh imzasıdır. Uşaqların əlləri ilə bayraq rəngləri. Qoy həmişə dünyamızda nə olsun uşaqlar? Sülh olsun. Sülh olsun. Deyin. Qoy həmişə dünyamızda sülh olsun. Uşaqlar. Niyə olmasın müharibə? Çünki nə olur? Uşaqlar ölməsin. Uşaqlar ölməsin. Bəli, dünyada müharibə olduqca kimlər əziyyət çəkir? Analar, uşaqlar, valideynlər. Və biz arzuluyuruz ki, heç vaxt müharibə olmasın. Həmişə bizim uşaqlar şən, xoşbəxt olsunlar. İndi uşaqlar, hələ deyin görün bizim ölkəmiz haradır? Azərbaycan! Vətənimiz haradır? Azərbaycan! Bizim ölkəmizin prezidenti kimdir? İlham Əliyev! Bizim ölkəmizin birinci xanımı kimdir? İlham Əliyev! Azərbaycan dövlət atributları hansılardır? Kimdir? Bayraq! Bayrağımız neçə rəngdir uşaqlar? Üç rəngdir. Hansı rənglər var? Göy, qırmızı, yaşıl. Göy rəng nəyi bildirir uşaqlar? Çinli. Qırmızı rəng nəyi bildirir? Masili. Yaşın rəng nəyi bildirir? İslamı. Uşaqlar, bizim himnimizi kim yazıb? Əhməd Cavad. Bəs onun musiqisini kim bəstəliyir? Həyibə İbrahimov. Himin nədir nəydir? Vətənimizə alqış deməkdir. Himin vətənə alqış deməkdir. Siz vətənimizi çox sevirsiniz, düzdür? Bəli. Ay, sağ olun, uşaqlar. Təşəkkür edirəm, müəllimə, çox gözəl. Uşaqlar, sizdən kim şeir deyə bilər? Bu nədir? Humay. Humay xanım, hansı şeiri deyəcəksən? Ana şeirini. Deyinən qızım. Nə gözəldir, nə qəşəngdir, mənim anam, mənim anam. Elə bil ki, bil mələkdir, mənim anam, mənim anam. Arzuları bəlbəzətdir, əməlləri gül-gül çiçəkdir. Elə bil ki, bir mələkdir, mənim anam, mənim anam. Nə gözəl. Alqışlayın, nə gözəl. Tamirə müəllimə, bir şər hədiyə verir qızımıza. Uşaqlar, indi şeiri kim deyəcək? Mən. Qızım, adın nədir? Əsnur. Dur ayağa, zəhmət olmasa, şeiri bir söylə. Ey bir kişən mənimsən, yurdum yuvam əsqəmsən, anam doğma vətənimsən, Allah'ım ötənəcənlə, Azərbaycan, Azərbaycan. Alqışlayın uşaqlar. Xəzər bala, sən də şiir söyləyəcəksən yəqin ki. Səbəq günəşə, az qalıb göydən düşər, evimizin qaşında, dayanıb qalb başında. Evimizin qaşında. 7 monete
ağrıtmağı, güneş etdi yatmağı. Alqışlayın. Aferin. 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 Aslan xanım, sən də şiir demək istəyirsən? Buyur. Otlar yurdumuzun ot nəfəsindən güc aldı, sözü güc aldı, özü güc aldı. Dönmədi yolundan, əzəmətindən, xalqın hikmətindən, məhəbbətindən. Yağlara düşmən oldu, el obaya siper oldu, tarixlərə zəfər çaldı. Heydər oldu, dahi oldu, heydər oldu, dahi oldu. Əhsən, əhsən qızımıza. Samirə xanım, buyurun. Xoşbəxt olsun uşaqlar. Dumbada, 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 badada, dumbada, dumbada, dumbada. Yaylağın, her tavanın her bağı, alıf kimi yanırsa halı ova yarağın. Adım dibaxar bizi, donum olur qırmızı, atanda bazayırsa sevinirdim. Əhsən, əhsən, əhsən. Beşəm, beşəm, beşəm mən, balaca günəşəm mən. Hər əldə, hər ayaqda, sən görəsən beş barmaq, gündə işdə gün kimi, parlayan beşə bax. Əhsən, əhsən mənim balama. Əhsən, əhsən. Hər zaman qol yapma. Hər zaman qol yapma. Uşaqlar, bir daha sizin bayramınızı təbrik edirik. Qonaqları gəlin, Buladi Folklor Klubundan. Qonaqları qarşılayaq. Buyurun, qızlar, Samirə müəllimə, buyurun. Salam, uşaqlar. Yəqin ki, uşaqlarınız yaxşı şeirlər bilir, söyləyəcəklər. Uşaqlar, hazırsınız? Buyurun. Hüseyin, başla şeirimi söylə. İnadım, qururum, dağından gəlib. Ətilli nəfəsim, bağrından gəlib. Sevincim, ən gözəl, çağından gəlib. Mükəmməl, eşqillə qaynayıb qanım. Sən ey doğma vətən Azərbaycanım. Əhsən, alqışlayın uşaqlar. Al Hüseyn Balaşar. Alqışlayın. Qızım, adın nədir? Ülker. Hansı şeiri söyləyəcəksən? Qılıncın qənimi. Buyurun. Qılıncın qənimi qələmin cülü, haqqın dəqahında uludur ulu. Sevdiyi vətəndir bir Allah yolu, sönməz əbədidir Heydər Əliyev. Əhsən, əhsən qızımıza. Sağ olun. Alqışlayın uşaqlar. Bəşə tarixində yeri görünən, xalq ilə ağlayıb, xalq ilə gülən, ulu öndəri seç xalqın döyünən, yanan ürəkdir Heydər Əliyev. Əhsən, alçalın. Əhsən, alçalın uşaqlar. Buyur, şeiri bir söylə. Millətin adını yüksəkdə tutan, imzası əbədi tarixə atan, düşdü bəladan qurtuluş tapan, düşünən beyin dil Heydər Əliyev. Alqışlayın uşaqlar, alqışlayın.
Əhsən, əhsən. Yaxşı mahnı bilirlər. Bəli. Heydər Əliyevin nəvələri. Çox gözəl. Mahnı bilirlər. Aksalında bu mahnını bizə nümayiş etdirənlər. Ona görə biz keçirik aksalına. Oldu. Uşaqlar hazırlaşın. Tamir müəllimə sizin çağrılarınızı paylaşsın. Gedirik aksalına. Burada davam edək. Atalı, analı böyüyəsiz, əziz körpələr. Sevincli böyüyəsiz. Sülh şəraitində böyüyəsiz. Siz bizə doğmasız. Bizim körpələrimiz, bizim əzizlərimiz. Həmişə sizi öndə görək. Həmişə sizinlə fəxr edək. Biz büyücü gündə, büyücü tədbirimizi Boladı Folklor Klubu ilə bir yerdə keçirtməyi qərara aldıq. Və büyük kinəli ansamblı bizimlədir. Gəlin, onları da alqışlayaq. Onlar bizim kəndin zəhmətkeş ulduzlarıdır. Bizim kəndimizi təmsil edirlər. Azərbaycanın bütün rayonları bizim kəndimizi məhz bu folklor klubu ilə tanıyır. Onları bir daha alqışlayaq. Onlar buna layiqdirlər. Bugün sizin yanınızdadırlar və onların uşaqları da məhz bizim bağça uşaqlarıdır. Bizim bağçamızda körpəliyi də bizdə böyümüşdür. Bizim gözəl qızımız. Hafizə xanım. Hafizə xanımımız. Digər qızlarımız.
burada büyümüşler ve bu yıl için gelmişler. Görürsünüz mü? Artık onların uğurlarına başlamışlar. İl bundan evvel, geçen ile kadar biz arzuluyorduk ki bu bayramlar bizim Qarabağımızda qeyd olunsun. Bizim Qarabağ torpaqlarında qeyd olunsun. Artık biz bu arzularımıza da çatırıq. Dualarımız yerdə qalmadı. Biz bugün Şuşada Xarı Bülbül konsertlerimizi veririk. Biz bugün Qarabağımızda digər tədbirlərimizi keçiririk. Öz dövlətimizin başçısını dəstəkləyirik. Bugünkü gündə biz şəhidlərimizi də unutmamalıyıq. Çünki biz şəhidlərimizin qanı ilə, şəhidlərimizin canı ilə, anaların gözyaşı ilə torpaqlarımıza qovuşmuşuq. Bir dəqiqəlik istəyərdim ki, onları yad edəyək uşaqlar. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah Taala gələn günlərimizi xeyirli eləsin. Amin inşallah. Onlar öz qanını, öz canını vətən uğrunda qoydular. Siz də bu vətənə layiq bir övlad kimi böyüyəsiniz. Bizim qarşımızda məqsəd sizi vətənə layiq övlad kimi böyütməkdir. Bu yollarda tərbiyəçilərimə, iş kollektivimə, bizim patriot klubumuza böyük uğurlar arzulayıram. Allah Taala hamımıza can sağlığı versin. Gələn günlərimiz uğurlu olsun. Sağ olun uşaqlar, sağ olun qızlar. Bu 1 iyun uşaq günündə biz çox sevinirik ki, bugün uşaqlarımızla bir yerdə bugün tədbir keçiririk. Xatın müəllimə ilə bir yerdə Boladı kənd uşaq körpələri körpələr evində, körpələri bir uşaq bağçasında bu tədbiri keçiririk. Çox şad olduq. Çox gözəl bir tədbir oldu. Xatın müəlliməyə başda onlarla təşəkkürümü bildirirəm. Rəmzi müəlliməyə, Rana müəlliməyə, Müstiqi müəlliməsidir. Fatma müəlliməyə. Fatma müəlliməsiyə də çox təşəkkür edirik. Uşaqlar, sizi də bir daha təbrik edirəm. Əziz uşaqlar, həmişə bayramınız gözəl keçsin. Sülh şəraitində həmişə yaşayasınız. Gözəl günlər görəsiniz, əziz uşaqlar. Atalı-analı böyüyəsiniz. Qoy Azərbaycanımız həmişə inkişaf etsin. Azərbaycanımız həmişə ucalardan ucu olsun inşallah. İnşallah. Gələcəyimiz parlaq olsun. İnşallah. İnşallah. Sağ olun. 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 Şu dünyadaki en güçlü kişi.